Respublika çempionatımızın növbəti oyunları davam edir. Və bugün bilik meydanımızın qonaqları Qusar təmsilçiləridir. Hal-hazırda təhsilimi Qusar şəhər Bəhruz Ağverdiyev adına bir sayı tomato məktəbində davam etdirirəm. 10-cu sinif şagirdiyəm. Hal-hazırda öz təhsilimi Qusar rayonu Bəhruz Ağverdiyev adına bir sayı tomato məktəbində davam etdirirəm. İkinci qrupa hazırlaşıram, 11-ci sinif şagirdiyəm və İnanıram ki, qəbul imtihanlarında uğur əldə edəcəm. Hal-hazırda isə Qusar şəhəri Bəhruz Ağverdiyev adına bir sayı tam orta məktəbin 10-cu sinifində təhsil alıram. İkinci qrupa hazırlaşıram. Maraqlarım isə futbol izləmək və oynamaq. Boş vaxtda kitab oxumağa, yəni musiqiyə qulaq asmağa, filmlərə baxmağa xoşlayıram. Arzu edirik ki, bütün gənclərimiz doğma Azərbaycanımızı tanımaq və tanıtmaq üçün həmişə hazır olsunlar.